vətənə qayıtıb atqan uyğurlar, yəni uyğurlar da doktor Naxçıvan da bunun ismini nəyə qoysanlar, bəlkə söhbətə doktor deyişi mümkün. Şərq Türkistan davasına qandaq təsir göstərdi temasında. Bu məşu yığındım buyan köpləb ictimai fikir vasitələrində hamımız görüb atqan xilmi-xil bulanınki hər xil görünüşləri bu millətin xəcil olmasının elan qılınıb atqan görünüşlərini hamımız az köp görən buluşumuz mümkün. Bu əlbəttə şu yerdəki inkaslar qarısaqla millətimizin qandaq bir inkas bildirib atqanlığı eyniq bir məsələ. Biz məşu ətrafda söhbətləşimiz hörmətli doktor. Amma ki qurdum azraq kiriş qığınımdak, buna ictimai fikir vasitədən köpləb körüvatımız hazır. Kün sürü bu, Avropadiki və başqa, hətta Türkiyədən berib kilovatqan digəndəklən anlavatımız, videosunu körmgən bulsaq mı? Əmdə Xitay, yıllardın biyən biz siz ilən və başqalar ilən nurğun söhbətlərini qılvatımız. Dünya bugün vətənimizdəki irqi qırğınçılıqını, nurğun nüfuzluq dövlətlər, dövlətlər itiraf qılıb, bu uyğur xalqımın da könlünü körüvatı dedikən bir peyitdə. Xitay bunu tamamen hazırqaçı heç qayısını itiraf qılmasını inkar qılıb, özünü axılab xılma-xıl işlərini qılvatıdır. Bu şündaq bir vəziyyətdə bu bir türküm, nim desək olar bu uyğurlarını, Şinjanlıq uyğurlar adam doqamdır. Siz həm də onun ismini qoyursunuz bir gəl. Bunların bir həzil sual bilən başlayıq. Yəni, bunların ki, vətənpərvərliki, vətənli süyüşü, bizlərə nisbətən, çətəldəki başqa bağımıqallığa nisbətən, bəkirək vətən süyərliki də vətəni bir vatamdır. Uruq tuqqallarını ola bizlərə oxşayış bağımıqallığa, baramıqallığa edin, bəkirək yaxşı köyəldik üçün vətəni bir vatamdır bu. Nəmə üçün vətəngə bu şuna bir vəziyyət verib atırsınız, siz ki, nəmə dəf qoyusunuz? Alda sən şu bağlayı üçün isim Qüyaylı, bağlayı üçün Manqurt Uyğurlar desək tamamən buldu. Xoş, xoş. Çünki zətən Xitaydan ki, iladın bir el paratqan siyasətmə bir Manqurt Uyğurlar yisib çıxırış. Əgər Manqurt digən bir sözgə, ya ki, uxumğa, tarixi, arxı görünüşü və ya ki, hazırıq ki, millətini saxmatqan, şu bir izləmayatısını biliş üçün bizim bir neçə ay burun Program qalan toxşaya gəyə inəqlimiz qarşaq buldu. Manqurt uyğur desək tamamən buldu. Çünki Xitayının hazırqı bir yeni uyğur tipi yardışdı ki, onun ismi deyil Manqurt uyğurlarındır. Sani qancı köpəyə gəyən sürü, hələtdə bunun ki, normal uyğur bilgərləqim təsir köküsüdü, hətta davaq təxim üçün qor təsir köküsüdü. Bunun ki, müştəq bir vəziyyətdə nimiş qıbardı, vətənpərvər məsələsi kəp qalsaq, qaysı vətən məsələsi mühim həmdir. Bunlar üçün Xitay deyən o yaratqan, şəkkiləndirən vətən hüququ mühimmi, ya ki, Xitayını vətəndəb qaramdı, o ya ki, həqiqətən Xitayının ayrılıb çıxan müstəqil bir Şərq Türkistanını vətəndəb qaramdı məsələsi. Bütün məsələ millətdə müşünün kip çıxıdəmdir. Əgər Xitayının nəzirdəki bir vətən doğusunu hərəkət qıqan olsa, barıdır, davamlıq barıdır, hətta bunun əgəşib mağdığan çıx uyğurlar buluş mümkün, bunun din kim var. Əgər navada biz təkilabatqa, ya ki, həqiqi bizim uyğur irallıqımızın əksər türpürtəqə, ya ki, zulümünün tigidi ki, ya ki, Xitayının nəzirdə ki, uyğur, ya ki, Şərq Türkistanlıq, ya noxtudur ki, ya ki, biz yıllardın bir əcdadlarımız kürəş qıqqlatqan, şu Şərq Türkistan zemini vətən qılış üçün qan, bədəl, tülgən, a zemin bub qalsa, bu vaxtda vətən başqış boğam buldu. Yəni, vətənli biz Şərq Türkistanlıq özümüz inəqlim birimiz, Xitayla əməz. Xitayla əməzə inəqlima, deyək, vətən olsa, deyəkinimdə, bu işlə, müşəkkillə, mağdıqallıq inək, amma özümüz bir uyğur milleti, ya ki, Şərq Türkistanlıq buluşub bilən, biz inəqlim bəqən olsaq, a, coğrafiyanın həqiq hücayını biz dəb oylamasaq, bu başqa bir vətən. Demək ki, bu ayaq bağlı uyğurlarınınki nəzirdir ki, vətən biz oylayan o Şərq Türkistanlıqın özü inəqlim bəqən, o vətən əməz. Xitayının sizib bəqən vətən. Demək ki, məndaq bir məsələ kəp çıxdən gəl. Demək, iki xil kimlik oturuq çıxatıdır. Birisi, Şərq Türkistanın özünün həqiqi vətən dəb qaraydı qalla. Yəni, birisi, Xitaylarının ki, Şərq Türkistanın besvağının biri, yılladın biri uyğurla başlıq Şərq Türkistanlıqlığa şəkilləndirib buratqan vətən fukumi. Xoş, xoş. Muşu işki noxudun düşənsək, bəlkəm təxm asan buluş mümkün. Xoş. Rəhmət. Qadirli görməlirimiz, əndə muşu, əlbəttə bu tema hazır muşu körünüşlə cıq, oturuqa çıqqandım biyan. Hər xil ictimai fikir vasitələrində millətimiz tikişlik inkaslarını bir vatıdır. Dini sahədikilərimi gəb qovatıdır. Bu doğrusu biz, inşallah, aldığımız küllərdə bəlkə tiximbək. Bugün biz dini sahənin ki, bu haqdiki fikirgə, onun-bununa kirməyimiz. Siyasi sahənin ki, kirməsindən pəqət doktorunun ki, sahəsi boğan cəmiyyəşəsliq noxtısıdır. Bu məsələni söhbətləşikə tirişimiz bugün.